Salam, çox hörmətli və dəyərli VIP Maşdağı izləyicilərimiz. Bugün sizlərə Maşdağı qəsəbəsində, kəndin düz mərkəzində belə bir 3 otaqlı evlə tanış edirəm. Evimiz deməli yerləşir sot yarımının içində. Həyətində gördüyünüz kimi belə bir bisetkası da mövcuddur. Qazı, suyu, işığı hamısı daimidir. Yerdən kürsülüdür. Evin bax bu tərəfdən arxasına keçidi mümkündür gördüyünüz kimi. Kombi xətti var. Hal-hazırda işləydir kombisi. Evin alt hissəsi də podvallandır. Bütün kommunallar daimidir. Ev tam təmirlidir. Həyətinə rahat bir maşın yerləşər. İndi isə keçək evin otaqlarını sizə tanış edib. Onu qeyd edirəm ki, evimiz həm əşyalı, həm də əşyasız satıla bilir. İndi keçək evin içərisinə. Əziz izləyicilərimiz, gördüyünüz kimi evimizin deməli koridorlar hissəsindəyik. Bu tərəfdən sağda belə bir yataq otağıdır. Evimizin təmirinə söz yoxdur gördüyünüz kimi. Onu deyim ki, evimiz cüt daşlandı. Kombi xəttləri bütün otaqlarda var. Hal-hazırda işlək vəziyyətdədir. Buradan sol tərəfdə də mətbəx, studiya zaldır gördüyünüz kimi. Bu ev həm əşyalı, həm əşyasız satılır. Əşyalı qiyməti deməli Əşyası 59. Deməli, əşyalı 65 min manat, əşyasız 59 min manat deyilir. Bax bu qiymətə deyilir. Bax gördüyünüz bax bu ev. Evimizin təmirinə edirəm, söz yoxdur. İndi keçək o biri yataq otağını göstərim sizə. Bura isə evimizin digər yataq otağıdır. Gördüyünüz kimi tam hazır. Hal-hazırda yaşayış mövcuddur evdə. Son olaraq da sanitar qovşağı göstərim sizə. Burada evimizin sanitar qovşağı. Əlaqə nömrəmiz səhifədə mövcuddur. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizə keçirə bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.